Şəkidə qazılan subartezyan quyuları hesabına artıq əhalinin içməli, fermerlərin isə suvarma suyunu olan tələbatı tam şəkildə ödənilir. Quyular əsasən kəndə yaxın ərazilərdə yaşayış məntəqələrində qazılır. Yeni sistemə görə quyudan çıxan suyun itkiyə getməməsi üçün borular vasitəsilə hər bir su istifadəçisinin ünvanına çatdırılır. Yanında dayandığımız bu subartizan quyusunda göründüyü kimi subartizan quyusundan istehsal olunan su birbaşa su qəbul edici çənə daxil olur. Çəndən isə borular vasitəsi ilə həyətiyanı sahələrə daşınır ki, bu da demək olar ki, su itkisini minimuma endirməyə imkan verir. Həm elektrik enerjisinin qənaətli istifadə olunması, həm sudan səmələli istifadə olunmasına imkan yaradır. Qoxmuq kəndi ərazisində qazılan subartezyan quyusu ətraf ərazilərdə yeni salınmaqda olan yaşayış məntəqəsini su ilə təmin edir. Əvvəllər bu ərazilərdə içməli su ilə bağlı xeyli çətinliklər olub. Bizim bu artizanların əhəmiyyəti çoxdur, əhaliyə çox köməyi var. Suvarma üçün, həm də ki, təsərrüfat üçün 100-dən çox ailə istifadə edir. Artizanlar qazılandan sonra görür, neçə dənə evlər tikilir. Rayonda kənd təsərrüfatı məhsullarının əkilməsi hər il artmaqdadır. Son illər Şəkidə taxıl və bostan bitkilərinin əkini ilə yanaşı meyvə bağlarının salınmasına da maraq artıb. Bu sıraya qoz, gilas, ərik, gavalı, şaftalı, alça və digər meyvələri də əlavə etmək olar. 4 il bundan qabaq buralara yer çoxluq, daşlıq idi. Buralar təmizlənib qoz salındı. 2 il qozlar əmələ gəlmədi. Verdiyinlə su daşıyıb götürdük. 50% gəldi. 2 ildən sonra bu artsan qazıldı. Arsın suyuna damcı suyuna solandı. 2 ildə bu qozlarımızın qalxdı, inkişaf elədi. Şəki rayonunda köhnə quyularında saz vəziyyətə gətirilərək yenidən istismara verilməsi üzrə işlər davam etdirilir. Bundan başqa quyuların nasaz vəziyyətdə olan nasosları sökülərək emalatxanada təmir edilir. Qarşısında durduğumuz subartizan quyusu 1975-ci ildə qazılıb istismara verilmiş, keçmiş kolxozun su təminatı üçün istifadə olunmuş subartizan quyusu. Son illərdə ərazidə məskunlaşan fermerlərin xahişi nəzərə alınaraq, yenidən təmir bərpa olunaraq istismara qaytarılmışdır ki, bu da həm malqaranın suvarılması üçün, həm də malqara üçün yem bazasının toplanması üçün istifadə olunur. Qeyd edək ki, şimal-qərb rayonlarının Balakən, Zakatala, Qax, Şəki, Oğuz, Qəbələ və İsmayılı rayonlarında ümumilikdə 759 subartezyan və 288 artezyan quyusu var. Onlardan 328 ədədi son 5 ildə qazılıb. Həmin quyular vasitəsilə 9286 hektar əkin sahəsi suvarılır. Qeyd olunan rayonların 200 min nəfərdən artıq əhalisi içməli və kommunal məişət məqsədi ilə həmin quyulardan istifadə edir.